Bismillahirrahmanirrahim. Əziz hörmətli müsəlmanlar, Məhərrəm ayında bəzi məsələlər var ki, sual olunur. Bu şəriən, dinən vacibdir ya yoxdur? Bunun bir izahı tələb olunur bizdən. Biz də özümüzə borc bildik, bəzi məsələləri aydınlıq gətirək. Məsələn, Məhərrəm ayında ənənəvi olaraq, adət olaraq insanlar şam yandırırlar. Bunun İslami bir kökü varmı? Xeyr, İslami olaraq bir kökü yoxdur. Amma bu, adət olaraq insanlar arasında düşüb, yayılıb. Matəmdə, belə deyək, şam yandıraraq, şamın ətrafında ağlaşma mı deyək, bu kimi məsələləri həyata keçiriblər və yaxud da niyyət tutublar. Amma şamın özü özlüyündə bir xüsusi bir vacibatı, dəyəri yoxdur. Yəni, yandırmasanız da günaha batmazsınız. Yəni, yandırılmağın özü də bir Məhərrəm ayının bir tərkib hissəsi deyil. Məhərrəm ayının dəyəri, İmam Hüseynin dəyəri, İmam Hüseyin əleyhissalamın hörmətini saxlamaq, matəmini tutmaq, yad eləmək, hörmətlə, ehtiramla qeyd eləməkdir. Bizdən tələb olunanlar bu qədərdir. Yəni, necə deyərlər, hüzünlənmək, qəmlənmək, yad eləmək, bunlar bəli Məhərrəmin tərkib hissələridir. Yad eləmək, çünki bizə ənənəvi olaraq imamlardan bu məsələyi yaşatmaq, yaymaq, bütün formalarda, təbliğ, şeir, söz, hər formada bu məktəbin, bu yolun, İmam Hüseynin məzlumiyyətini çatdırmaq boynumuza müsəlmanların vacib buyurulub, şərəf bilinib. Ona görə də biz borc bilirik, amma bəzi xurafatlar ki, daxil olubdur İslamın içində sonra da zamanla formalar, başqa mədəniyyətlərin təsiri ilə mi yaranıb, müxtəlif adətlərin, bu da yayılıb geniş formada. Bu cümlədən dediyimiz kimi biri şamdır. Bu şamı da yəni yandırmaq bir vaciblikdir. Yandırmasanız da bir şey yoxdur. İslamda bu vacib deyil. İkinci məsələ, məsələn, İslamda bizim bu tərəflərdə də, müsəlman ölkələrində hamısında bu ələm mədəniyyəti var. Ələm yəni nə? Ələb, ərəb sözüdür, beydaq, bayraq. Bayraqdır, bizim bildiyimiz bayraqdır. Ələm bu da İmam Hüseyin əleyhissalamın qardaşı Həzrət Əbbəlfəzl Abbas əleyhissalamın, İmam Hüseyin əleyhissalamın bayraqları olduğu üçün bu bayrağı onun əlində olub. Buna görə də bizim burada ələm kimi məşhurdur, o beş barmaq və s. Bu gəzdirilmə, bəli, ələm, yəni gəzdirilmək şəxsin özü sinəsində bayraq kimi İmam Hüseynin yolu, bayrağı, yolunun davamı kimi də ki, xətti davamı olaraq necə hər partiyanın, hər təşkilatın, hər qurumun bir bayrağı dövlətin olan kimi bu da bu anlama mesaja gəlir. Bu yolun yoxsa bu ələmin özü gəzsin, gəzsin belə bir şey yoxdur, aydı bir dənə bildiyimiz bayraqdır. Bunu kimsə sinəsində tutub mesaj olaraq, yolun yolcusu olaraq gəzdirir. Amma ələmin özü gəzsin, belə bir şey anlam yoxdur. Yəni, insanları gəzdirir, çiğnə mi qondurur, nə edirlər, bu yəni yoxdur öz-özlündə. Bunda belə bir qüdrəti yoxdur öz-özünə gəzsin. Yəni, bu məsələdə də biraz zamanla sui-istifadələr olubdur və bəzi yerlərdə də var. Yəni, bu şeylərə diqqət olunsa yaxşıdır. Kimin nəzir niyazı varsa, məscid var, ehtiyacda ailəmi var, bunlara mı çatdırsın, məscidə versin və yaxud da bildikləri yaxınlarımı var, ona versin. İmam yolunda ehsan eləməyin özü də bu başqa bir məsələdə böyük bir savabı var. Yad eləmək, qurbanın kəsib, əhdini kasıblara mı versin qapısında, qazanmasıb kasıbları çağırsın, yedirsin. Əlindən kim nə gəlir, su mu paylayır, çay mı, hər bir yoluna. Bunlar hamısı tövsiyə olunan əməllərdir və böyük səvabları var. Qaldı bir məsələ yenə var, istəyirəm ona da toxunan bu Məhərrəm günlərində. Məhərrəm mədəniyyətin içində yayılmış məsələlərdən biri də zəncir vurmadır, qan tökmədir, qəmə deyirlər, başa vurma. Yəni, bu məsələlər də sonradan formalaşıb. Sinə vurma, yəni bu mədəniyyət olaraq formalaşıb ki, yad eləyirik, xatırlayırıq, qəmlənirik. Amma zincir vurma, bədərvi incitmə bu da yəni İslamın vacibatından deyil, tövsiyəsi də belə deyil. Sadəcə formalaşmış bir şeydir. İnsanlar özünün, necə deyərlər, imamın acısını, o imama olan zülmü dadmaq üçün özlərini, bədənlərini incidərək bunu yaşadır. Bunu etməsəniz də günaha batmışsınız. O cümlədən də qəmə vurma, qan çıxartma, bu da ənənəvi olaraq formalaşmış bir şeydir. Bunun əvəzinə nə gözəl olar, biz qan vermək istəyirsə də xəstələr var, qan verək, bu talasemiya xəstələr müxtəlif qan
daşıyıcı xəstəlikləri olan şəxslərə, həm də bir həyata, Allahın da dediyi kimi, bir cana can vermiş olaraq, bir müddət ömrü artıq olar yaşayar. Yəni, qan tökərək cisminizi zədəli, müxtəlif, necə deyərlər, alətləri vurub, zərbə yetirib, mikrob keçirib, özünüzə zərbə vurduğunuzda cisminizə daha yaxşı olar ki, tibbi olaraq xəstəxanalarda qan verəsiniz, bu xəstələr, sizin bu qanlardan istifadə edərək, həyatda bir müddətdə artıq yaşayarlar. Bu da Allahın istədiyi bir şeydir. Bu daha savabdır, bu daha dəyərlidir və böyük alimlər də buna tövsiyə edir. Bunları gözləsək, diqqət eləsək yaxşıdır. Və burada yayılmış bəzi məsələlər var. Çinməmək, savunmaq elə bir şey yoxdur. Bunlar hamısı xurafatdır. İslam təmizliyin, gözəlliyin tərəfdarıdır. Çimədə bilərsiniz, ətirdə istifadə edə bilərsiniz. Yəni bunlar öz yerində təmizlik gözəldir. Bunlar olmalıdır. Sadəcə şaddanma, şaddandırıcı gətirəcək şeylər olmasa bu günləri gözləsək, bunlar daha dəyərli olar. Allah Peyğəmbər istəyən kimi olar. Allah sizlərdən razı olsun. Allah ölkəmizi, vətənimizi, xalqımızı qorusun. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.